Bismillahirrahmanirrahim. Allah'ın selamı, rahmeti ve bereketi üzerinize olsun. Gördüğünüz gibi bu da növbəti bağlamadır. Bijuteriyalar bölmesinden. Yani burada sırğa olmalıdır. Sizin iştirakınızdan açar görək. Qablaşdırılması normaldır. İndi içərisində vəziyyətin nə yerdə olduğunu öyrənək. İnci sədəfdən qaşı olan bir bağlama yenə də qabından ayrı. Bilmirəm bu yolda düşür, yoxsa yox, yəqin ki özləri ayrı qoyurlar. Bəli, bu da bizim təbii olduğu göstərilir saytda. Yəni bu təbii incidir, qaşı, bəli, çox gözəl, digər hissəsi isə, metal hissəsi isə gümüşdəndir. Bəli, hər halda bəyəniləsi bir sırğadır. Belə, əgər siz də almağı istəyirsinizsə, linki videonun aşağısında yerləşdirmişəm. Həmçinin çətinliyi çəkirsinizsə bizə də müraciət edə bilərsiniz. Və sizin üçün belə gözəl sırğa və ümumiyyətlə digər malları gətizdirə bilərik. Əgər bəyəndinizsə bəyəndim işarəsini vura bilərsiniz. Və digər videolarımız barəsində xəbərdar olmaq istəyirsinizsə və abunə yazılmamışsınızsa, onda buyurub abunə yazıla bilərsiniz. Sağ olun, Allah amanında.